Azərbaycan İlahiyyat İnstitutunun rektoru Aygül Şirinov çıxış edərək müstəqillik günü münasibətilə təbriklərini çatdırdı. Azərbaycan Xalq Cumhuriyyətinin Avropanın demokratik dəyərləri ilə şərq mədəniyyətinin xüsusiyyətlərini üzvü şəkildə birləşdirən yeni dövlət və cəmiyyət nümunəsi olduğunu bildirdi. Cəmi 23 ay fəaliyyət göstərməsinə baxmayaraq, ilk respublika dövründə həyata keçirilən tədbirlərin müstəqil dövlətçiliyimizin əsaslarının yaradılması və gələcək inkişaf yolunun müəyyənləşdirilməsi nöqteyi nəzərindən böyük əhəmiyyət kəsb etdiyini dedi. Daha sonra Azərbaycan Televiziyasının Azərbaycan Telefilm Yaradıcılıq Birliyinin istehsal etdiyi Yaradanın adı ilə sənədli televiziya filmi nümayiş olundu. Ekran əsərində Azərbaycan cəmiyyətində tolerantlığa, multikultural dəyərlərə verilən önəmdən bəhs edilir. Film çəkmək ideyası çox əvvəl Vətən müharibəsindən əvvəl yaranmışdı, amma Vətən müharibəsi dövründə biz bu ideyanı təbii ki saxladıq, çünki artıq dindən danışmağın yeri deyildi, fərqlilikdən danışmağın yeri deyildi, müharibə bizim hamımızı birləşdirdi. Biz bu müharibədə gördük ki, biz hamımız birik, dinindən, imanından, inancından asılı olmayaraq, bütün Azərbaycan vətəndaşları hamısı bir oldu və Qarabağ uğrunda savaşdılar. Və müharibədən sonra biz oradan düşündük ki, əsil bax bu filmi çəkməyin yeridir. Filmdə Azərbaycanın çox minəniyyətli mənzərəsi dini itiqad azadlığı bucağından ışıqlandırılıb. Çalışdıq ki, bu film vasitəsilə müxtəlif dinlərin nümayəndəsinin Azərbaycan torpağında necə yaşadıqlarını və onların da bu müharibə dövründə hansı şəraitdə necə bu torpaqlarına sahib çıxmasını biz istədik ki, bu film vasitəsilə göstərək. Ülviyə Heydərova, Qəhrəman Məmmədov, Mədəniyyət Xəbərləri.